Azərbaycan Respublikası Xocavənd rayonunun 32-ci ildir Kremlin himayə etdiyi separatçı terrorist rejimin faktiki işğalı altında olan mərkəzində mülki müdafiə sığınacaqları hazırlanır. Moderator.az xəbər verir ki, bu barədə Xan kəndindəki separatçı xalq nəşirləri Xocavənd şəhərində qanunsuz çap olunan Amaras qəzetinə istinadla məlumat yayıb. Martın 18-də Xocavənd Administrasiyasının qondarma başçısı Edik Avalensiyanın rəhbərliyi ilə şəhərdə iməcilik keçirilib. İməcilik zamanı yaşayış və inzibati binaları zirzəmirləri də mülki müdafiə sığınacaqları üçün təmizlənir. 26 noyabrda Matuni və Hadrut rayonlarının bazası əsasında Xocavənd rayonu yaradılmışdır. Rayonun ümumi sahəsi 1458 kvadrat kilometr, əhalisi 41.725 nəfərdir. Rayonda bir şəhər, 2 iri qəsəbə, 81 kənd var. Xatırladaq ki, Xocavənd rayonu 1990-cı ildən faktiki olaraq Azərbaycan hökumətinin tabeliyindən çıxıb. 1988-ci ilin fevralından başlayan Qarabağ müharibəsində Xocavənd rayonu 145 şəhid vermişdir. 2 oktyabr 1992-ci il tarixində Xocavənd şəhəri Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunmuşdur. Azərbaycan silahlı qüvvələri tərəfindən 2020-ci il oktyabr ayının 9-da rayonun Hadrut qəsəbəsi, 15-də Edişə, Düdükçü, Çirəqoz, 16-sında Xırmancıq, Ağbulaq, Axollu, 20-sində Ağzakənd, Mülküdərə, Daşbaşı, Günəşli, Çınarlı, 23-də Dolanar, Bünyatlı, 9-da Susanlıq, Domi, Tux, Akaku, Azıq, Metis, Dağlar, Salakətin, Zoğalbulaq, Arakül, Tağavert, Böyük Tağavert, Zərdanəşin şəhərləri işğaldan azad edilmişdir.